Ağcabədi şəhərində ümumi sahəsi 42 kvadrat metr olan taxta konstruksiyalardan ibarət bir mərtəbəli, iki otaqlı fin tipli evin konstruksiyaları, evin 30 kvadrat metr sahəsi və əşyaları yanıb. Bugün saat 11 radələr olardı. Mənə məxsus bu taxtadan ibarət olan ev tamamilə yanıb, külə dönüb. Heç nə əldə olmadı, hər şey şuralar, salamatçılıqda ama ümumilikdə 5-6 min ziyan deyək, hamısı getdi, nə vardı. İndi imkan olarsa köməkli olsun ki, bizə vəziyyətdən sağ belə qalmayalım. Evin qalan hissəsi yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.